işğaldan azad etdiyimiz torpaqlardan birinə səyahət edəcəyik. Bu Cəbrayıl rayonunun Karxulu kəndidir. Soruşacaqsınız, Karxulun mənası nədir? Karxulu əslində elə qədim türk mənbələrində gözətçi, qala, yəni qorunan bir yer demək. Karxulu. Karxulu. Digər mənası isə Karxulunun belə bir bir böyük ata olub Cəbrayılda. Cəbrayıl ata öz nəvələrinin birinə birinə kar qoyub adını, o birisinə isə xulu qoyub. Çoxdur, versiyalar çoxdur həqiqətən də. Onu demək olar ki, oktyabrın 4-ü bizim müzəffər ordumuz işğaldan azad etdi həmin kəndi. Vəziyyət nə cürdür orada? Gəlin tamaşa edək.